Rusiyanın kiçik atom elektrik stansiyaları üzrə struktur bölməsi Rosatom Overseas və Ermənistan hökuməti arasında razılıq əldə olunub. Razılaşmaya görə Rosatom Ermənistan ərazisində yeni atom reaktorları və blokların inşasını aparacaq. Səbəb kimi ölkədə enerji tələbatını ödəməyin getdikcə çətinləşməsi göstərilir. Metsamor atom elektrik stansiyası Ermənistanın enerji tələbatının 40%-ni ödəyir. Amma istismar müddətini çoxdan başa vuran stansiya 1988-ci ilin zəlzələsinin təkrarlanacağı təqdirdə dəhşətli partlayışın episentri ola bilər. Bu faktın reallaşma ehtimalının yüksək olduğunu görən Rosatom, bu stansiyanın xidmət vaxtını texniki təminatın köməyi ilə 2026-cı ilə dək uzadıb. Amma Metsamorun sonraki taleyi bəlli deyil. Ermənistanın Azərbaycan və Türkiyə ilə normal münasibət qura bilməməsi, İranın satış şərtlərinin sərf etməməsi və Gürcüstanın özünün elektrik enerjisi idxalçısı olmasını nəzərə alsaq, bu ölkənin elektrik tələbatını ödəməsi üçün istifadə etdiyi Metsamorla uzun illər boyu regionu təhlükə altında saxladığı real faktdır. Bunun fərqində olan Ermənistan qeyri-konstruktiv siyasət və primitiv iqtisadi sistem qurduğunu bilərək, Metsamoru əvəzləməyin mümkünsüz olacağını ört-basdır edib və hələ də bu işlə məşğuldur. Çernobıl bəlası hələ də yaddaşımızdadır. Metsamor atom elektrik stansiyasındakı problemlər isə hər kəsə məlumdur. Bu səbəbdən Ermənistan hakimiyyətinin inadkarlığı Avropa İttifaqını qıcıqlandırır. Çünki bu situasiyada fəlakət baş verərsə, Avropa İttifaqı ölkələri də zərər çəkəcək. Ona görə də Avropa İttifaqının Metsamor atom elektrik stansiyasının bağlanılması tələbinin kağız üzərində qalmaması vacibdir. Ermənistanda isə bu yanaşma hələ də qəbul edilmir. Hadisə baş verəcəyi təqdirdə bunun Avropa üçün heç bir təsirə malik olmayacağı bildirilir. Sanki Çernobıldə baş verənlər səbəbilə Ukraynadan minlərlə kilometr məsafədə yerləşən ölkələrin radioaktiv bulud səbəbilə fövqəladə rejim tətbiq etməsi yaddan çıxıb. Ermənistandakı atom elektrik stansiyasının bağlanması üçün əvvəlcə 3 milyard avro məbləğində kompensasiya tələb olunmuşdu. İttifaq bu rəqəmlə razılaşdıqdan sonra Ermənistan tərəfi 6 milyard istəməyə başladı və danışıqlar bu mərhələdə dayandı. Təhlükə səbəbilə alternativ həll variantı kimi görünən yeni atom elektrik stansiyasının tikintisinin çox güman ki 2026-cı ildən sonra reallaşacağı deyilir. Əgər o vaxta qədər Metsamor atom elektrik stansiyası fəaliyyət göstərərsə, deməli Ermənistan üçün iqtisadi inkişaf əvəzinə köhnə, stereotip ənənələrə sadiq qalaraq region ölkələrini risk altına ataraq hökumətin destruktiv maraqlarını qorumaq daha vacibdir. Özünü demokratik adlandıran Ermənistanın bugünkü reallığı da elə 3 bal zəlzələyə dözməyəcək Metsamor atom elektrik stansiyasına bənzəyir.